Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Yeni nəsə almaq için yaxşı gündür. Öyrənməyə də başlayabilirsiniz. Tez bir zamanda çox şey qavrayacaq, başkalarının anlamadığını başa düşəcəksiniz. Gözlənilmədən həyata keçirilməsi asan olan möhtəşəm ideyalar ortaya çıxacaq. İntuisiyanıza etibar edin, onun məsləhətləri dəqiq və faydalı olacaq. Yaxın insanlar sizi bir çox cəhətdən dəstəkləyəcəklər. Amma uzun izahatlara hazır olun, onlar səbr tələb edəcəklər, amma boş yerə getməyəcək. Axşam sevdiyiniz insanla ünsiyyət romantik görüş üçün münasibdir. Buğa. Günün əvvəli mühüm məsələlər, çətin məsələlərin həlli üçün münasibdir. Çox şey yaxşı olacaq, təsadüfən əlverişli şəraitdən maksimum yararlanacaqsınız. Çətin ki, təlaş və çaşqınlıqdan tamamilə qaça biləsiniz, lakin onlar başladığınız işi vaxtında başa çatdırmağınıza mani olmayacaq. Günün ikinci yarısı ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Yeni tanışlarla tez bir zamanda ümumi dil tapacaqsınız və yaxınlarınızı mükəmməl anlayacaqsınız. Aşa bilməyəcəyiniz heç bir fikir ayrılığı olmayacaq. Əkizlər. Bugün kiçik hadisələr vacib görünə bilər və kiçik fikir ayrılıqları ciddi şəkildə əhvalınızı pozacaq. Emosional fon səhər saatlarında xüsusilə gərgin olacaq. Bu zaman üçün vacib məsələləri və ciddi söhbətləri planlaşdırmamaq daha yaxşıdır. Tezliklə özünüzü daha sakit və inanlı hiss edəcəksiniz və başqaları ilə ünsiyyət qurmaq daha asan olacaq. Günün ikinci yarısı yeni işlərlə məşğul olanlara uğur vəd edir. Bəzi əkizlər əvvəllər bilmədikləri istedadlarını kəşf edəcəklər. Xoş tanışlıqlar, qeyri-adi görüşlər istisna deyil. Onlar sizdə güclü təsirat yaradacaq. Hərçəng. Köhnə planı həyata keçirmək üçün yaxşı gündür. Ətrafınızdakı insanların sizi dəstəkləməyə hazır olub-olmamasının əhəmiyyəti yoxdur. Siz də tək başına uğur qazana bilərsiniz. Sadəcə olaraq yolda maniyələr yaranarsa təslim olmayın və intuisiyanıza etibar edin. Bu, sizə uğura aparan düzgün yolu tapmağa kömək edəcək. Başqaları ilə ünsiyyət qurmaq həm şəkindən daha asan olacaq. Əvvəllər hər hansı bir xırda şeyə görə mübahisə etdiyiniz insanlarla belə ümumi dil tapacaqsınız. Gün sevənləri sevindirəcək, onları xoş sürprizlər, sevdikləri ilə ünsiyyətdə unudulmaz anlar gözləyir. Axşam səfərlər və gəzintilər üçün əlverişlidir. Şir. Bugün başqaları ilə ünsiyyət qurmaq sizin üçün xüsusilə asan olacaq. Bundan müttəfiqlər və köməkçilər tapmaq çox nüfuzlu insanların dəstəyini almaq üçün istifadə edə bilərsiniz. Qeyri-rəsmi şəraitdə biznes məsələlərinin müzakirəsi çox səmərəli olacaq. Ola bilər ki, əməkdaşlıq üçün çox konkret təkliflər alacaqsınız. Diqqət tələb olunan yerlərdə çətinliklər yarana bilər. Fokuslanmaq həm şəkindən daha çətin olacaq. Bu səbəbdən səhvlər mümkündür. Xoşbəxtlikdən yaxınlıqda onları vaxtında aşkarlayan insanlar olacaq. Qız. Əhəmiyyətli bir iş görəcəksinizsə, qətiyyətli davranmağa və məsuliyyəti üzərinizə götürməyə hazır olun. Əlverişli şərtlər toplusuna və ya kənar yardıma güvənməsəniz, çətin problemlərin həllində uğurlu olacaqsınız. Çoxdan qazanılmış faydalı təcrübənin sayəsində səhv etməyəcəksiniz. Ancaq yaxın insanların əhatəsində dincəlməyə dəyər, onlar sizi sevindirəcək, maraqlı bir şey təklif edəcək, xoş xəbərlər bölüşəcəklər. Günorta kiçik romantik səyahət üçün münasibdir. Videonun davamı ikinci hissədədir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.